Salam əziz dostlar, hörmətli tamaşaçılar, xoş gördük hər birinizi. Ümid edirəm ki, yaxşısınız. Mart ayından sizlə bu şəkildə görüşə bilmirəm. Yəni canlı yayımlar etmək, müsahibələr etmək, bu şəkildə proqramlar hazırlamaq imkanım yox idi. Efirə çıxa bilmirdim. Bu da bəzi dostlarda, bəzi izləyicilərdə suallar yaratmışdı. Onların bir neçəsi mənə də yazmışdı ki, niyə efirdə görünmürsən? Olmaya İlham Əliyevin başlatdığı bu dırnaqarası islahatlardan sən də ilhamlanıbsan. Dilə gətirməsən də qəlbən onları dəstəkləyirsən. Ona görə tənqidlərin yoxdur bu efirdə. Bəzilər də düşünürdü ki, qardaşım uzun illərdən sonra siyasi məhbus həyatına son qoyub və ona görə mən biraz rahatlaşmışam. Bilirəm ki, bunların heç biri əsaslı deyil. Zarafatla və yaxud da ciddi şəkildə deyilsə də, heç bir əsası yoxdur. Ona görə ki, birincisi mənim İlham Əliyevə münasibətim şəxsi münasibət deyil və yaxud da şəxsi bir düşmənçilik deyil. İlham Əliyev mən Azərbaycanda hakimiyyəti qəsb etmiş komandanın rəhbəri sayıram. Azərbaycan konstitusiyasına görə də hakimiyyətin qəsbi Azərbaycan xalqına qarşı ən böyük cinayətdir. Bu rejim, bu hakimiyyət bizim xalqa etmədiyi sistem qalmayıb. Korrupsiyaya yol verir, insan haqlarını tapdalayır, ölkədən insanları didərgin salıb, haq deyən insanları ağzına daş salır, başına daş salır. Nə qədər insanlar elementar məişət problemləri ucbatından bugün intihar eləyir, xəstəlik tapır, xəstələr xəstəxanalarda pulsuz və yaxud da keyfiyyətli müalicə ala bilmir. Şagirdlər, tələbələr, təhsil müəssisələrində böyük xərclər çəksələr də yaxşı təhsil ala bilmir. Cəhalət ölkəmizi bürüyüb gedir və belə bir şəraitdə vicdanı, qəlbi, mənəviyyəti olan insan bu rejimə müxalifətdə dayanmalıdır, bu rejimi tənqid etməlidir. Və təvəzzükarlıqdan uzaq olsa da, mən də özümü o insanların yanında və sırasında sanıram və ona görə hansısa bir şəkildə susmaqdan, geri çəkilməkdən söhbət gedə bilməz. Burada biraz bəlkə də təkəbbürlük, yekəxanalıq kimi çıxar ki, mən öz missiyamı, öz rolumu şişirdirəm ki, bu verilişlər, bu proqramlar, natiqin yazıları, danışıqları olmasa İlham Əliyev və onun hakimiyyəti daha da azğınlaşar, daha da millətimizi məhv edər və s. Yox, mən belə bir illüziyaya düşən insan deyiləm. Mən və 5 mənim kimi insan yazmasa da, danışmasa da Azərbaycanda işlər yürüyəcək. Mübarizə aparacaq insanlar, yenə sözün deyən insanlar olacaq. Yəni, mən elə bir fikirdə deyiləm ki, xüsusi bir sözlər deyirəm, heç kimin deyə bilməyəcəyi bir fikirlər deyirəm. Müqəddəs yer boş qalmır. Bəzən mənim jurnalist dostlarım belə bir tələyə özlərini salır. Bəzən görürsən ki, işlərini itirir, baxırsan ki, hansısa bir yaramazın saytında, qəzetində işləyir və yaxud da hökumətin çirkin layihələrində yer alır. Soruşursan, sual qoyursan ki, sənin orada nə işin var, sən orada niyə yazırsan, niyə onların cərgəsindəsən, deyir ki, neyniyim, mənim yazmaqdan başqa bir əlimdən gələcək iş yoxdur. Mən yazıdan başqa bir iş bazarmıram, ona görə məcburam orada işləmək. Bu bir yalandır, bu bir özünü allatmadır və cəmiyyəti allatmağa təşəbbüsdür. Mən orduda zabit olmuşam və mənim tabiçiliyim altında müxtəlif təhsil almış insanlar olub, təhsilsizlər də təbii ki, olub və ordu sıralarını görən hər kəs də buna şahid edir ki, əlimdən heç bir iş gəlməyən deyən azərbaycanlılar orduda qab da yuyurlar, yemək də pişirirlər, paltar da tikirlər, yer də qazırlar, sürünürlər də, güllə də atırlar və yəni maşın da sürürlər. Yəni sadalaya bilməyəcəyim və yaxud da sadaladığım onlarla işi ən adi insan görə bilir. Jurnalistlər də o azərbaycanlılardan biridir. Yəni, yoxdur belə bir şey ki, mən yaza bilmirəmsə, yazmaqdan başqa əlimdən bir iş gəlmir, ona görə mütləq gedib şərin qulluğunda durub, onun dediklərini yazmalıyam və yaxud da ki, həqiqəti malalamalıyam, sükut eləməliyam. Bu, təkrar edirəm ki, bir bəhanədir, bir yalandır, özünü allatmadır və cəmiyyətə qarşı hörmətsizlikdir. Bütün bunları ona görə dedim ki, düşünmürəm ki, o jurnalistlər kimi mən danışmasam, mən yazmasam, xalq kör qalacaq, həqiqətin nə olduğunu bilməyəcək. Belə bir illüziyam yoxdur. Amma bu da mənim bir vicdan işimdir. Danışıram, sizlə fikir mübadiləsi edirəm və hesab edirəm ki,
bizim bu danışıqlarımızdan, bu proqramlardan, bu müzakirələrdən bir ay ərzində cəmi bir adam belə ayılsa, ayılsa sözüm mən biraz deməyə tərəddüd edirəm. Bu çox təhlükəli bir sözdür və danışan adamın konkret olaraq mənim yekəxanalıma dəlalət edir. Yəni ayılın, oyanın demək insanın özünü başqalarından çox fərqləndirib, çox yuxarıda tutması deməkdir. Ki, yəni güya mən bütün həqiqətlərə sahib olmuşam, müdrikliyin zirvəsindən boylanıb insanlara deyirəm, ayılın. Yox, bu ehtiyatsız bir ifadə oldu. Sadəcə bu işimlə insanları ayıltmaq, oyatmaq yox. İstəyirəm ki, bir düşüncələrində çalxalanma olsun. İnsanlarımız bu müzakirə ilə, qarşılıqlı müzakirələrlə düşünsün, fikirləşsin, özü idrak etsin ki, biz niyə bu gündəyik? Doğrudan mı biz bu halda yaşamağa layiqik? Doğrudan mı bizim beynimizə yer tikləri kimi belə gəlib, belə gedəcək? Hamı edə bilər, biz yox, biz başqa cürüyük. Bax, bütün niyyətim, arzum, istəyim ondan ibarətdir ki, bu proqramlar vasitəsilə cəmi bir adamı da olsa, bu düşüncə girdabına sala bilək, çarxantısına sala bilək. Bu, doğrudan da bizim bu danışıqlarımızdan, müzakirələrimizdən, mənim şəxsən hazırladığım bu verilişlərdən, yazılardan bir nəfər belə insan səksənəcəksə, yeni düşüncələrə dalacaqsa, onda nə xoş. Çox böyük uğur sayıram özüm üçün də, cəmiyyətim üçün də. Və bu verilişləri də ona görə hazırlayıram. Təkdən hazırlayıram, bəyan edim ki, heç bir qrant layihət çərçivəsində bu proqram fəaliyyət göstərmir, heç zamanda olmayıb və bizim bu dediyim problem yarananda da hətta bəzi dostlar dedi ki, izləyicilərə müraciət et ki, sənə kömək etsinlər. Mən bunu özüm üçün etik saymıram. Bir daha dediyim əvvəlki söhbətə qayıdıram ki, heç bir jurnalistin haqqı yoxdur ki, izləyicilərinə, tamaşaçılarına, oxucularına minnət qoysun ki, mən sizin üçün burada çalışıram, siz məni təmin etməlisiniz, yaşatmalısınız, bu məsələlərimi, problemlərimi həll etməlisiniz. Əlbəttə ki, jurnalist, belə deyək, peyğəmbər deyil. Yəni, bunun peyğəmbər dediyi də məqsədim ondan ibarətdir ki, bildiyiniz kimi müqəddəs kitablarda göstərir ki, peyğəmbər dedikləri, təbliğ etdikləri, danışdıqları qarşısında insanlardan heç bir təmanına ummayan şəxsdir maddi olaraq. Jurnalist peyğəmbər deyil, jurnalist oxucularının, tamaşaçılarının sayəsində ayaqda qalır, maliyyələşir, yaşayır. Bu və ya başqa formada reklamlar, abunə, iyanələr və s. Amma bir jurnalistin öz problemini, yəni texniki problemini həll etməsi üçün oxucularına, izləyicilərinə yüklənməsini mən düz saymıram. Bu mənim qayğımdır, bu jurnalistin qayğısıdır. Heç kim jurnalistlərdən xahiş etməyib ki, blogerlərdən xahiş etməyib ki, onlar üçün veriliş hazırlasın. Və mən bu belə işlər olanda, belə problemlər olanda öz yaxın dostlarımla bunu həll etməyə nail oluram. İndi də elə oldu, bir dostumuz vasitəsilə bu texniki problemləri aradan qaldırdıq və ümid edirəm ki, sabahdan itibarən davamlı bizim yayımlarımız olacaq. Siz bu yayımları 3 yerdə izləyə biləcəksiniz, izləyicilər. 1. Azadlıq qəzetinin Facebook səhifəsində, 2. Azadlıq qəzetinin YouTube kanalında, 3. mənim şəxsi YouTube kanalında. Elə indidən xahiş edirəm ki, kimlər ki bu verilişləri faydalı hesab edir, o kanallara abunə olsunlar, bəyənsinlər və dostları ilə paylaşsınlar ki, burada danışdıqlarımız quru yurtda qalmasın, kimsə eşitsin, bilsin, xəbər tutsun. Proqramların nə zaman yayılması ilə bağlı biraz tərəddüdlərim var. Xüsusən yay ayı olduğu üçün bilirəm ki, insanlar çöldən evə eşiyə biraz gec yığışır. Ona görə düşünürəm ki, ilkin mərhələ üçün axşam saat 11-də biz bu yayımları edək. Amma siz yenə də bu proqramı haradan izləyəcəksinizsə, onun aşağı hissəsinə, şərh yerinə yazın ki, günün hansı vaxtı sizin üçün daha əlverişlidir. İndi bilirsiniz ki, şükürlər olsun ki, çoxlu yayımlar var, müxtəlif kanallar, bloggerlər var, yayımlar edir. Bəzən insanlar hətta tərəddüd edirlər ki, şikayət edirlər ki, hara baxaq, necə baxaq, çünki bəzən yayımlar üst-üstə düşür. Ona görə bir sizin də məsləhətinizi eşidim ki, harda, hansı saatda bu yayımları edək. Bu bir, bu barədə xahiş edirəm öz qeydlərinizi şərh yerinə yazın. İkinci məsələ verilişlərin formatı ilə bağlıdır. Necə edək bu verilişləri və nədən danışaq daha çox? Mənim niyyətim var ki, biraz
rakusları genişləndirək. Yəni, təkcə siyasətdən danışmayaq, ədəbiyyatdan danışaq, fəlsəfədən danışaq. Təbii ki, onu günümüzlə uyğunlaşdıraraq. Mənim indi niyyətim yoxdur ki, burada oturum, Füzulinin tutaq ki, hansısa qəzəlində bir təbiyyət təsvirlərini sizlə uzun-uzad danışım, vaxtı zalim. Bunu başqa ədəbiyyatçılar görür. Mən istərdim ki, həyatın müxtəlif sahələrində olan o mövzuları günümüzlə uyğunlaşdıraraq, siyasətlə, sosial həyatımızla, bizim ümumiyyətlə həyatda qalma məqsədlərimizlə uzlaşdırıb, müxtəlif ekspertlərlə, şəxslərlə bu barədə danışaq, müzakirə aparaq və yaxud da onlara bu efirdən imkan yaradaq ki, özləri sərbəst bu şəkildə danışsın. İkinci niyyətim var ki, Avropa və Qərb niyə indiki şəraitdədir, indi yaxşı yaşayır, qibdə ediləcək həyat tərzinə sahibdir. Bu barədə davamlı verilişlər edirik. Deyəcəksiniz ki, görünən dağa nə bələdçi? Yəni, ASTV-nin və hakimiyyətin apardığı qara təbliğata baxmayaraq, bugün biz sorğu keçirsək Azərbaycanda, ey Azərbaycanlılar, sizin qarşınıza seçim qoyulsa ki, Azərbaycanda yaşamaq istəyirsiniz, yoxsa Avropada və yaxud da X dövlətində, mütləq əksəriyyət Avropanı seçsək, Amerikanı seçsək. Bu, ona görə yox ki, güya Azərbaycanlılar vətənpərvər deyil, ölkələrin sevimləri. Yox, təbii insani bir səbəbdir. Hər kəs istəyir ki, ləyaqətli bir şəraitdə, təhlükəsiz bir şəraitdə, qarantili bir ömür sürsün. Və bu şəraiti Avropa qərb yaradıb hələ ki. Bizim ölkəmiz belə şeylərdən xalidir, yoxdur bizdə belə bir şərait. Ona görə, yəni, mən Avropanı, Amerikanı tərifləməyə və burada uzun-uzalı haqda danışmağa, kimlərsə danışdırmağa ehtiyac görmürəm. Bəs nə edəcəm? Mən sadə təriflərdən qaçıb işin biraz alt qatına, dərin qatına inməyə tərəfdarıyam ki, niyə görə Avropa belədir? Niyə görə Amerika yaxşı yerdir, yaşamaq istəyir insanlar orada? Avropa nəyin hesabına buna nail olub və bizdə niyə bu şərtlər yoxdur? Bugün Azərbaycanlılar və yaxud da dünyanın başqa xalqları Avropanın zahiri tərəfin görür, bəyənir, dəstəkləyir, tərifləyir. Bu aydın, normaldır dediyim kimi. Bəs bu görüntünü, bu yaxşı səhiyyəni, təhsili, idarə etməni, insan hüquqlarına hörməti nə yaradıb, nə də onun arxasında dayanan və bizdə bu niyə yoxdur? Doğrudan mı biz genetik olaraq problemli və yaxud da lənətə gəlmiş xalqıq, əraziyik? Doğrudan mı başqaları edə bilər, amma biz edə bilmərik? Bax, bu barədə istəyirəm ki, bir nəzəri söhbətlər aparım və bu söhbətlərə Avropada yaşayan, Amerikada yaşayan dostlarımızı cəlb edeyim. Sizlərdən də efirə qoşulub öz fikirlərinizi deyim və bu şəkildə yayımlarımızı faydalı edək. Bu qədər əziz dostlar, mənim demək istədiklərim indilik bunlar idi. Çox sağ olun izlədiyinizə görə və bir daha xahiş edirəm ki, sadaladığım, danışdığım bu məsələləri lazımlı bilirsinizsə, bu yayımları paylaşın, dostlarınıza xəbər edin. Sağlıq olsun, növbəti proqramda görüşənə qədər.